İndoneziyanın Malang şəhərində stadionda iki futbol komandasının azarkeşləri arasında baş verən ixtilaşlar nəticəsində azı 127 nəfər ölüb 180 nəfər yaralanıb. Qalanyus xarici kütlərin informasiya vasitələrinə istinadən xəbər verir ki, ixtilaşlar Arema və Persibaya futbol komandaları arasında keçirilən oyundan sonra başlayıb. Polis əməkdaşlarının azarkeşlərə qarşı göz yaşardıcı qazda istifadə etməsi izdihama səbəb olub. Ölənlər arasında 2 polis əməkdaşı da var. Yaralıların çoxu yolda və maliyyə zamanı dünyasını dəyişib.